Bir de hoş gördük. Her birinizi salamlayıram ve bir məqam qeyd eləmək istəyirəm ki, dünənki video çəkilişimizdən sonra mən qərara gəldim ki, biz bir neçə qutudan pis-pis çıxardaq, onları test eləyək və nəticəsini sizinlə paylaşaq. Səbəb, dünən hər şey çox ideal idi. Çəkilişdən videoda atışdan çox danışıq var idi. İstədim bugün bir neçə pis-pis çıxardım, 3 dənə pis-pis çıxartdım qutudan, yəni skladda bütün onun telefonla da videolarını çəkmişəm. Sadəcə havasını vurduq və atışlarını elədik. Həqiqətən də eyni şey verir, yəni 1 santimetr, santimetr yarım. Bundan başqa bizə nə lazımdır, heç nə. Və dostlar, nə demək istəyirəm? Kriket tənbəl adamın pis-pisidir. Yəni, müqayisə eləsək, bəli, bazarda kriketdən baha pisipi var, yaxşı qiymətə pisipi var. Sadəcə olaraq o pisipilər hərdən artıq profesional insanlar üçün, yəni götürək adicənə FX-i, FX-in 4-5 dənə ayarı var, 2 dənə reduktoru var, nə bilim, çəkici ayarı bir tərəfdən, nə bilim, klapan ayarı bir tərəfdən, valve ayarı bir tərəfdən, yəni müxtəlif növ ayarları var. FX-in iş prinsipi ilə kriketin iş prinsipi safsiyyəm tamamilə fərqli-fərqlidir. Kriket məhz tənbəl pisipsidir. Götür, qutudan çıxar, havabı doldur, gülləvi al, keyfiyyətli optikanı al və at. Və salam, səndən başqa heç bir şey tələb eləmir. Əgər sən FX alırsansa, əlbəttə burada artıq sən radarını da vaxt gələcək istəyəcəksən almaq, sən müxtəlif növdə twistli lillələrdən istifadə eləyəcəksən, onların fərqlərini görəcəksən və ən əsası bizim hazırda əlimizdə olan kriketlərin hamısı reduktorları təxminən 135-140 bara nastroq olunub. Reduktoru 135-140 arasıdır. Hətta mənə istehsalçı demişdi ki, biz onları 145-də qoyub bir müddət saxlamışıq, prosetka versin, yəni reduktor təz olanda prosetka verir. Prosetka versin, 140-a düşsün deyə. Yəni, bunun 140 atmosferdə elədiyini FX 90 atmosferdə eləyir. Fərqi hiss edirsinizmi? Yəni, deyək ki, 330 kubluq bir dənə balondan atış edirsiniz, 140 ata bilirsiniz 140 atmosferə qədər. 140-dan aşağı orca sizin müəyyən dərəcədə sürətiniz, gülləviz ölür. Amma FX istifadə edirsinizsə, siz atış sayında çox qabağa düşürsünüz. Üstəlik, eyni sürəti və yaxud ondan da böyük sürəti sizə FX daha aşağı davleniyədə verir. Yəni, cəmi 90 atmosfer hava vurursunuz, 90 atmosferdə o sizə o rezultatı verir. Bu səbəbdən profesional cəhətdən bu işlə məşğul olan insanların əksəriyyəti FX-i seçir. Amma tənbəl pisipisi olaraq həqiqətən də kriket idealdır. Yəni, adamlar bu hobbini bəyənən insanlar üçün çox gözəl, ideal bir pisipi yaradıblar. Hər birimizə xeyirli olsun deyirəm. İnşallah hər birimizin də yolunu gözləyəcəyik. Bu qədər dostlar. Əlavə bir şey düşünmürəm ki, ehtiyac var deməyə. İndi videoları da yükləyirəm. Kadrlar filan kəsməyi düzəltməyə də, çünki belə əsmələr filan da var. Çünki atdığım yer çox narahat idi. Soşka filan götürməmişdim. Elə qutudan çıxardanın hamısının altına soşka bağlamaq eləmək istoriyadır. Yəni, götürdüm. Prosta şeylərin üstünə, meşokların üstünə qoyub atırdım. Meşoklar da biraz özləri narahat idi. Yəni, tam da meşoklar döyürdü ya, əsmə verirdilər. Amma yenə nəticəmiz çox gözəl oldu, çox super oldu nəticə. Və sizə də məsləhət görürəm ki, axıra qədər videoya baxın, görün ki, kriket karapkadan hansını istəyirsən, çıxardırsan, atırsan atır. Qutardı, getdi. Bu qədər dostlar, özünüzdən müğayət olun. Dünənki eksperimentimizin davamı kriket 2. Buyurun. Bundan da atış eləyəcək əlimetriyə, taktikamdan çəkəcək. Bu dəfə parlaksiyyatdan çıxmayacaq. 5 dənə atış, 1,3 qram slug HN. Deməli, bunun 0-ı təxmini. Hələ bura nişan alıb atırım.
Eyni değişik. 3 4 5 0 İçinde ne kalıp son atarlar? Tak giriş. Ya bakın radarı hiç koşmamışım. Koymuştum ki birden pis atar ediyor süratine bakarım. Hiç ihtiyacı olmadı. Cem cümle tane 9-10 tane gülle atmışım. Tak bunu pavuzum. Demeli. Demeli kardeşler bir tane after var. Bura nişan alıp atmışım. Və nişan aldığım yeri hesaplamıram, çünki onu hesaplamaq lazım deyil. Zaten tam sıfırlamamışam. 1 santimetr. Mərkəzdən mərkəzə 1 santimetr. Belə getirsək, 1 santimetr. Karobkadan çıxan PCP-dir. Sintetik variantda. Deməli, ən ucuz variantda olan bizim kriketimizdir. Karobkadan çıxıb. Mən sadəcə olaraq bugün yəqin ki bir 4 tane 5 tane böyle karobkadan çıkarıp atıp koyacağım yerine ki bunun şans olduğunu fikirleşmiyor hiçbirimiz. Bakın bir başa karobkadan çıkıp demeli çevireyim kameranı çevireyim bak karobkadan çıkmış kriket klasik versiyada uzun rezervuarlı kriket 2 taktikal diyor kriket 2'dir. Gördünüz. Cam cümle tane. 1,3 gramlık içi ısmaklardı. Yani başka bir şey atmıram. Bir daha içine atıram. Bəsdir. Mükamısını bir test edemir ki. Bunu atırsa her şey atır. Böyle kardeşler. Keçek ikinci pisipimize. Pisipimizi abratını yerleştirdik. Öz yerine. Öz kutusuna koyuruq. Keçirik növbətisine. Böyle. Keçek, keçek, keçek. Olsun atak. Tak. Ne atak? Bunu atak. Şöyle işledi. Bunu atacağız. Bu hala içine hava vurulmayıp. Sıfır. Şimdi koşak. Havasını doldurak atak. Yardım. Beş tane. Ya 1,3 gram için büyük sürat verir. 2. 3. Ortada bir daha boş deşiği var. Olabilir. Cülle çıkmadı şimdi. Düz demeyeceğim. Gidelim. Bakalım. Ne attıksa. Ama baterinin sürati çok büyüdü. Haradasa 1,3 gramı ya da bir 285 saat belə atır. Deməli 1,3 gramlıq slaglar sürət qatasa 280'in üzerindeydi. Böyük sürətlə atırdıq. Deməli nişan aldığımız yer bu olub baba bu nöqtə. Bu nöqtəyə nişan alınır birinciyə. Bu da bizim xətt keçimiz. İstanbul silahın verdiyi xətt keçdi. Baxın.
Bir de bunun da 5 santimetre. Cemcim bir tane. Güllənin bir ikisi bura girib, üç tanesi bura girib. Bu da nişan aldığım yerde. Vertikal. Görürsünüz. Böyle. Retir de göstereyim. Bak, bu da trimmiş. Bu fasonda, bu model, bu tiplerde. Yani laminat işlemeyle. Bunun, ben böyle başa düşürüm ki, çoku ya azdı ya sürete hattan artık çoktu. Ama çok geçen yattı. Lezzet elədi. Ne atak? Cabını atak. Cabını. Yürüyün eterdi. Demeli, hazırda. Kriketin mini karabin versiyasıdır. Taktikal 2'nin. Bir şeye dikkatinizi çatırmak istedim. 110, 120, 130, 140 atmosfer cəmcimle tanıdı. Davleniyamız var. Çünkü balonumun havası kurtarıb, haberim yoktu. Ve reduktorumuz 135'e nastroik olub. Ona göre, eğer vertikal padenya olsa, bunu davleniyanın az olmağıyla nəzər ala bilirik. Yeni bir kriketti. Şuradan çıxıb. Doldurmuşam slaglarımı. İndi atacağım. Yox, bura atma. Aha, çok aşağı düşürü. Narahatdır. Yaxşı. Başlayaq. 5-6 güllə atacağıq. Çok narahatlı yerim. Üç. Ay, dört atırıp özüm attım benim günahımda. Açık deyirəm. Beş. Beş tane güllə. Bir tane atırıb getdi. Baxın, yani bunu dördüncü güllə özüm dartmışam. Həqiqətən də hiss elədim dartmağımı. İndi mən sizə göstərdim. Mən nə formada atıram. Baxın. Bu fasonda tutub iki tane meşokun üstüne koymuşam. Arxa meşoku koymuşam. Yani narahatdır. Həqiqətən narahatdır. Tam tənzimləmək, rahatlamaq. İndi gedək baxaq. Paralel olaraq çəkirdim. Çəkişimizi də götürək. Mənə elə gəlir ki, yəni davleniyan az olmağını da nəzərə almaq lazımdır. Elə gəlir ki, mənə hazırda hansısa bir komentariyə ehtiyac yoxdur. Nəsə bir komentariyə ehtiyac yoxdur, çünki zaten çok güzel nəticə alırıq. Her atışda eyni nəticədir. Maraqsızdır. Deməli. Bak, bu nişan aldığımız yerdir. Burada 4 tane güllə var. Bak, bir tane artırıbdır. Stolun təzəliyi ilə də bunu nəzərə ala bilirik. Eğer artırıbı da saysaq. Artırıbı da saysaq. 1,5 cm mərkəzdən mərkəzə. Yox, atırıbı saymasaq 1 santimetr. Belə də 1 santimetr. Belə 1 santimetrdən də az. Yəni mərkəzdən mərkəzə götürsən orası 0,6, 0,7 santimetrdir. Vallah çox ideal nəticə verir. Hər biri çox ideal nəticə verir. Məncə artıq stop deməyə vaxtıdır. Ehtiyac yoxdur əlavə nəsə bir. Komentariyə və yaxud nəyəsə. Gerçekten güzel nəticələr əldə edirik.
Hər birimizə xeyirli olsun. Bu ikinci atışları çəkməkdə səbəbi çox gözəl nəticə verdi. Ola bilər də, şübhəli adamlar çoxdur. Yəni, onu da başa düşmək olar, o insanlar da başa düşmək olar. Çünki bəzən həddən artıq yalancı söz-söhbətlər də olur. Yəni, adama nəsə bir şey deyirlər ki, belə olacaq, elə olacaq. Əslində, ortaya heç nə gətirib çıxartmırlar. Və bunlar da, əlbəttə, haradasa sizi məyus eləyir. Yəni, mal alanda bilin, haradan alırsınız, necə alırsınız, kimdən alırsınız. Hər birimizə xeyirli olsun. İnşallah çalışacağım bu videonu, bu günlərimi yüklüyüm. Açığı adam biraz da yorur, qulaq çox istidir. Özümdə bütün tərəm, hələ burada da tərəm, o tərəf vabşi buradan isti olur. Haradakı tiri götürürsən, doldurursan, eləyirsən. Belə qardaşlar, hər birimizə xeyirli olsun. Nəticə göz qabağındadır, yəni nə götürürsən, atırsan 1 cm, 1 cm yarım nəticə verir. Çox gözəl nəticələrdir. Bir cürünə güllə atıram, 1,3 gram. Yəni, baxın. Qaldır, at. Şəhə, xarada getdi. Yəni, nəzərə alsaq ki, hələ bu stvollar asfintsovka olunmuyor, stvol təzə stvoldur. Gerçəkdən də nəticələr möhtəşəmdir. Xeyirli olsun hamıza. Parlam yerinə qoyum, göstərirəm sizə, baxın. Reduktor 135 atmosferə nastroq olunub. Hazırda davleniyamız 120 atmosferdə. 140 ilə başlamışdıq, bir maqazin atmışıq. Belə, xeyirli olsun mənim çox. Bunun video çox xoşuma gəlir. Bəli, belə nəticələri gördük. Montaj uca qutarır. Məllim yekun olaraq bir iki kəlmə söz deyim. Mənə gəlir ki, kriket haqqında deyilə biləcək hər bir şey elə bu videoda deyildi. Üçüncü hissəmiz hamısının peçətini vurdu. Bəzi şeylərə həddən artıq şübhə ilə yanaşan insanların da mən düşünürəm, artıq sualların hamısı cavablandırıldı. Hər birimizə xeyirli olsun. Buyurun, gəlin, yaxınlaşın. İstədiyiniz növdə kriket silahını seçin. Alın, dostlar demişkən, streləyət iz karobki. Yəni, karobkadan çıxart, at. Və salam. Kriketin elə divizi də yəsən bizdə bu olacaq. Azərbaycanda rəsmi olaraq biz kriket şirkətinin, yəni Kalibrqan şirkətinin ixalçısıyıq, rəsmi olaraq onları təmsil edirik. Və hər hansı bir sualınız olarsa yaxınlaşa bilərsiniz. Əlaqə nömrəm də videonun opisaniyasında aşağıda alt yazıda olmalıdır. Olmasa da bundan əvvəlki videoda var. Hər birinizə uğurlar diləyirəm. Yeni videoda görüşər inşallah. Yəqin ki, bir vaxt eləyib ya Springbok haqqında bir video çəkmək istəyirəm. Məndən çox Maverick-in videosunu istəyirlər. Yəni, Maverick-in FAQ versiyaları, FC deyək versiyaları gözlənilir. Pantera gələcək, Panteranın videosunu çəkərəm. O, Pantera məhz 22 LR kalibrindən rəqabət aparmaq üçün düşünülmüş bir PCP-dir. Onun da videosu gələcək. İnşallah gözləyirik. Ümid Allahdan. Xeyirlisi. Bizimlə qalın, kanalımıza abunə olun. Yəni, həqiqətən də bu mənim üçün çox vacibdir. Necə deyərlər? Nə isə ya, mən inanmıram ki, 809 nəfər adam cəmcümlətəni bu boylu ölkədə PCP ilə maraqlansın da. Yəni, nə olur, baxırsınız bu videoya, orada podpisasiya knopkası var da, basın o knopkanı, siz də rahat olun, mən də sizdən əl çəkim. Yəni, adam həqiqətən də bəzən həvəsdən düşür, keşi, nədir, kim baxır. Video var orada, bir dənə qatlanan qamu haqqında video çəkmişəm. 20 mindən çox adam baxıb, bu qədər PCP, yəni qatlanan tirin videosunu çəkməyin mənası yoxdur. Həqiqətən mənası yoxdur. Bu boyda əziyyət çəkirsən, video çəkirsən, nə bir montaj eləyirsən, 100 nəfər, 200 nəfər adam baxır. Bu iş deyir axı. Abunə olun kanala, dostlarınızın arasında yayın bu videoları, çox baxılsın. Yəni, mindən az abunəçisi olan bir kanalın reklam eləmək də özünün qabiliyyəti olmur. Bu da var. Keşfətə düşmür videolar. Bu səbəbdən imkan olduqca dostunuza, tanışınıza, kimsə maraqlanırsa deyilən, qardaş,
falan kəsin belə bir kanalı var. Gəl silkasını atım sənə. Gir, bax, abunə ol, yaxşı videolar çəkir, paylaşır. Belə dostlar, hər biriniz uğurlar. Xeyirli olsun hər birinizə.